Salam, axşamınız xeyir olsun. Kəpəz televiziyasının efirində vətən naminə verilişi ilə evlərinizin qonağıyıq. Bu həftə yenə də şəhid ailələrinin və qazilərin qonağı olub, onlar haqqında reportajlar hazırladıq. Məqsədimiz isə dəyişməz olaraq qalır igidlərimizi sizə daha yaxından tanıtmaq. Məmməd Araz deyib ki, vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Bəli, bizim igidlərimiz də vətənə ana deyib onu ən uca tutdular. Elə buna görə də əzəli Qarabağ torpağı əbədiyən öz sahiblərinə qovuşdu. Bugün üç rəhli bayrağımız elə o torpaqlarda dalğalanır. Sizi çox gözlətmədən keçid alıram sujetlərə. Nə az, nə çox. Düz 8 aydan sonra nəşi tapılaraq ailəsinə təhvil verilən şəhidimiz Elməddin Vəkilovun yoldaşına yazdığı son mesaj hər kəsi təsirləndirdi. Ailənin qonağı olub, igidimiz haqqında video material hazırlamışıq. Gətirək ekranlara. Canım mənim, qalxıram dağa. Ola bilsin, bir də bir-birimizi görmədik. Haqqını halal elə. Mənim də haqqım varsa sənin üstündə halal olsun. Mamam gilədə deyə xəbərləri olsun. Səni çox, lap çox sevirəm. Özünə yaxşı bax. Şəhidimiz Elməddin Vəkilov bu mesajı son dəfə yoldaşına yazdı və qəhrəmancasına şəhid oldu. O cəmi bir il idi, ailəli idi. Ata olmamışdı. Övlad qoxusu duymaq, atalıq hissini yaşamaq arzularının içində yer alırdı. Amma ən böyük arzusu vətəni azad görmək idi. O yurdunu hər şeydən üstün tutdu. Polad Həşimov mənim yoldaşımın Daşkəsəndə komandir olubdu. Bu Tovuz döyüşlərində yoldaşım da iştirak edirdi. Amma ailəsinə bildirmirdi. Biz zəng eləyəndə soruşurduq Elməddin. Nətərsən, nağarsan. Deyirdi, yaxşıyam, mən Daşkəsəndəyəm, burada çastayam. Sonra evə qaydanda bir neçə gün özünə gələnmədi. Pis olurdu. Deyirdim, nə olubdu? Dedi ki, mən bizə də Polata pis olurum. O mənim komandirim idi. Onun vurulmağını götürə bilmirəm. Mən bizə də Ali Baş Komandanın əmrini gözləyirəm ki, bu ermənilərin gedim onun qısasını alım. Elə də getdi, yoldaşım qəhrəmancasına döyüşüb. Onun döyüş yoldaşları yoldaşım haqqında deyilənləri gəlib bizə çatdırırdılar ki, Elməddin belə döyüşübdü, belə qəhrəmancasına döyüşübdü. Öz döyüş yoldaşlarını yaralı-yaralı çıxardıb, yaralanmışdı. Yenə də yaralı-yaralı gedib erməniləri məhv eləmişdi. Şəhid hərbiçimiz Elməddin Vəkilov 1988-ci ildə Daşkəsən rayonunda anadan olub. Uşaqlıqdan ürəyi vətəni üçün döyünən igidimizin tək amalı torpaqlarımızı işğaldan azad etmək idi. 8 aydır mənim uşağımın xəbər yox idi. İndi məlum, tapıldı, verildi nəşi özümüzə qadına. Mən oğlumla fəxr eləyirəm ki, ermənilərə qan uğradıb, maşallah, yaxşı döyüşüb, ucalıqlara qaldırıblar, adına bağçalar verilib, adına plakat qoyurlar. Mən uşağımla fəxr eləyirəm ki, elə evladım var. Bizim igidlərimiz vətəni ana bildilər. Bizim qəhrəmanlarımız üç rəhli bayrağımızı ən yüksəyə qaldırdılar. Bugün onlarla damarında Azərbaycanlı qanı axan hər kəs qürur duyur. Mənim balam çox cəsur oğlan olub. Mənim balam çastan bu qapıya gələndə, millət elə bil ki, toy bayramı idi. Elməddin gələndə bütün qonu-qonşu çıxırdı. Elməddin, nə tərsən, deyirdi, hamınıza qurban olun, bugün sabah biz göyçəyə alacaq. Elməddin elə bir oğlan idi. Elməddin qəhrəman adı aldı. Elməddin öz silahı qutarandan sonra erməninin silahını götürdü. Erməninin özlərini piçə-piçə getdi. Axırda da mənim Elməddin bəlam şəhid oldu. Mən qardaşım ilk özləncə elə bir döyüş başlayan günü evəzən geləmişdi. Bizlə danışdı, ələbə sağladı. Sonra da müharibə başlayanda ilk özləncə yararlar olub, onun yanında əskərlər olubdu. Əskərlərə kömək eləyib. Əskərlər bir az arxaya çıxardıb, özü ön cəhəyə qaçıb. Öz silahlarından, elə bir özünün mərmisi qutarandan sonra öz silahlarından düşmənin silahlarından özlərini vurublar. Yəni, mən qardaşımla fəxr edirəm ki, hər bir ana fəxr eləsin ki, belə bir oğulları olur. Hər bir qardaş, hər bir ana bacı,
hər bir qohum fərqləsin ki, belə bir qohumları var. Çünki heç bir insan deyə bilməz ki, mən belə bir zirvələr uzanacağım. Allah Teala hamının belə bir zirvələr uzatsın. Heç kim, bir insan öləndə arxasına düşən yoxdur. Amma şəhid olanda hamı axtarır, hamı onu soraqlanır. Yəni, mən fərqlə edirəm qardaşımla. Qanları ilə tarix yazanlar, şüurlu şəkildə özlərini bu torpağa qurban verənlər qəlbimizdə taxt qurub əbədi olaraq yaşayacaqlar. Şəhadətiniz mübarək olsun. Nərgiz Əhmədqızı, Ramil İmranoğlu, Daşkəsən. Bizi Azərbaycan oğulları qorudular. Bizim borcumuz isə onları sizə tanıtmaqdır. İndi isə şəhid Təqi Əskərovdan danışacağıq. Mərzəli sən, sizlə. Aytay! Təqi Nizamoğlu Əskərov, daha bir örnək, daha bir vətən oğlu və daha bir uca məqamın sahibi, şəhid. Az yaşında böyük tarixə şahidlik edib və sadəcə bununla kifayətlənməyib, həm də o tarixi yazanlardan birinə çevrilmək asan iş deyil. Bütün igidlərimiz kimi o da çətin olanı seçdi, vətən üçün doğulub, vətən üçün can verməyi. O canları yaxından tanıyan hər kəs elə bu şücayətə görə candan danışır. Rəşadətin fəxarət olduğunu məktəbdən öyrədən müəllimləri də. Təqi elə bir uşaq idi ki, həm yoldaşlarından, həm müəllim kollektivinin hörmətini qazanmışdı. Ünsiyyətçil uşaq idi, qəlbi təmiz idi. Məsələn, həmin dövrdə biz məktəbdə həm Şahin hərbi idman oyunları ki, hazırlaşırdıq, həm də Cəsurlar hərbi idman oyununa hazırlaşırdıq. Təqinin yaşı Cəsurlar idman oyununa düşürdü. Həmin ərifət Təqi o qədər belə qəşək nizamlı yeriş yeriyirdi ki, məsələn, böyük uşaqlara da onu nümunə göstərirdim. Həmişə çay vaxtı olanda, böyük tənəfisdə o da müddət olur axı. Yəni, elə bil evladım idi, gəlirdi ki, gedək bir çay içək, deyirdim, gedək. Deyirdim, əlim, çayı mən alacaq, deyirim, yox, sən işləmirsən, sən niyə alırsa, mən alacaq. Və belə deyə gülə çay içirdik, sonra bərabər məşqə gedirdik. Şəhidimizin atası, 2-ci qrup Qarabağ əlili olan Nizami Əskərov da Qarabağ torpağının azadlığı uğrunda öz sağlamlığından keçib. Hər zaman atasını örnək götürən Təqi də sizin yarımçıq qoyduğunuz şey mən tamamlamağa gedirəm deyərək vətən torpağının azadlığını hər şeydən üstün tutur. Qarabağ haqqında çox yaxşı təəssüratları, xidmətini yaxşı xidmətini göstərirdi. Hətta istəyərdi ki, xidməti devrində qalsın, xidmət eləsin Azərbaycan ordusunda və özünün də çox həvəsi var idi. Hər dəfə zəng eləyəndə mən onunla qürur istəyirdim, danışırdıq. Madəyə gəlsələr, sizin yarımsa qaldığınız üçün mən davam edəcəm. Mən qoymaram ki, bir dənə erməni gəlib burada bizə qarşı, bizim torpağımıza qarşı, bizim ana-bacılarımıza qarşı, uşaqlarımıza qarşı belə bir şey eləyə bilərlər. Amma indi elə belə fəxr edirəm ki, elə o uşağa ki, indi yenə də fəxr edirəm, o uşaq hər dəfə danışanda o məndən sanki, mən sanki belə bir qıraqda qalmışdım, o elə bir vətənpərvərlik yüksəliyə çatırdı ki, istəyirdi ki, döyüşlərdə gözəl xidmət edirdi. İgid oğulları ilə fəxr edən Nizami Əskərov deyir ki, hər iki oğlunun Təqi və Səməndərin də Qarabağ müharibəsində iştirak etməsi ilə fəxr edir. Bu 44 gün döyüşdə, böyük yolunda, doğuz döyüşlərində oldu, xidmət elədi və o biz oğlum, şəhid olan oğlum Təqi sentyabrın 27-sində müharibə başlandı. Həmin o günlərdə də 44 gün döyüşdü. Noyabrın 8-i idi, gündüz vaxtlar idi. Bizə dedilər ki, bəs erməni Laçın koridorundan Şuşa istiqamətinə doğru hərəkət eləyir. Onların qarşısını almaq lazımdır. Həmən vaxtda Şuşada döyüşlər gedirdi Şuşanı alınmaq üçün. Bizim də orada rolumuz Laçın koridorunu qoruyub, yəni Şuşaya girişin qarşısını almaq idi. Biz yuxarı mövqeylərə çıxdıq, döyüş başlanırdı, bizə xəbər gəldi. Hərə öz mövqeyinə yerləşmişdi. Təqi də məndən 5 metr, 6 metr aralda sağ tərəfdə durmuşdu. Biz vuruşduq, olan qarşısını aldıq, 100-dən çox şəxsiyyəti məhv elədik. Tankları, sanitarkaları partlatdıq toplarla, mərmilərlə, minamiyotlarla. Onlar heç bilmirdilər biz oradaydıq, biz gizli şəkildə orada durmuşduq. Ondan sonra yerimizi bildirdilər, bizim minamiyot atəşinə tutdular.
bir 15-20 minamyotdan sonra minamyot bizim yanımıza düşdü. Rəqi yaralandı. Biri qarnından, qarnın hissəsindən, sağ nahiyəsindən, bir də arxa nahiyəsindən qəlpə yarası almışdı. Bir qolundan, bir omba hissəsindən, bir də dizdən aşağı sümük hissəsindən yaralanmışdı. Təqinin ilk döyüş yolu Füzuli istiqamətindən başlayıb, bir çox tapşırıqların icrasını uğurla yerinə yetirib, düşmənin texnika və canlı qüvvəsini məhv edib. Daha sonra Xocavənd istiqamətində gedən döyüşlərdə düşmənə ağır zərbələr vurub, noyabr ayının 8-də isə qəhrəmancasına şəhid olub. Mən eşidəndə onu əsker yoldaşlarımdan bir yerdə getdim, götürdüm, aşağı çəkdim, inamıyor düşməyən bir yerə. Yaralarının üstünü bağladıq əsker yoldaşlarımızla birlikdə. Yaraları yəni çox olduğuna görə yəni biz bilirdik ki, yəni şəhid olacaq. Onu biz aşağı düşürtdük. Axşam saat 8-9 radələr olardı. Yəni bizim yanımızda yəni şəhid oldu. Şəhid olan zaman yəni atasına, anasına halallığını verdi və halallığını da istədi. Ondan sonra şəhid zirvəsinə yüksəldi. Hər gün danışırdıq, söhbət edirdi. Axırı bir gün, bir həftə qalmış gördüm, ta mənək gəlmir, danışa bilmirik. Narahatçılıq çəkdim ki, yana görəm, yəni dedim, ola biləs indi orada olan yerlərdə məsəlçin danışmaq olmur, yəni başa düşürük ki, döyüş gedir. Ona görə də danışa bilmədik. Ayın 12-si günüsü, 12-si günüsü mənə dedilər, zəng elədilər ki, 12-sində bankomata gələsiniz, orada uşağın haqqında bir deyək. Yəni, orada 12-si günüsü, 8-ində şəhid olubdu. 12-si gündən mən getdim Füzuli rayonuna və uşağı oradan götürdüm. Məsələn, təqinin şəhid xəbəri gələndən sonra axşam uşaqlardan hansısa çəkibmiş. Mən onunla məşq elədiyim dövrdə çəkib şəkil atdılar. Həm o şəkil elə bilmə bir hədiyə oldu, həm də elə bil bir ox oldu. Mənim sinəmə saplandı, mən tağı kimi. Tağını çox istəyirdim. Tağı elə bil, mənim şagirdim yox, evladım idi. Tağı düzdür, gənc yaşlarında həyatla vidalaşsa da, biz bu saat haqq dünyadayıq, o haqq dünyadadır və haqq dünyanın ən böyük mükafatına, şəhidli zirvəsinə yüksəlibdir. O hər adama nəsib olan bir şey deyil. Ona görə də mən Tağı ilə fəxr edirəm və özümü xoşbəxt sayıram ki, elə bir şagirdim olub və onu tanımışam. Və əbədi qəlbimdə də yaşayacaq olub. Qəhrəmanımız Şuşa uğrunda gedən döyüşlərdə qəlpə yarası alaraq ən ali zirvəyə ucalır. Ölümündən sonra Füzulinin azad olunmasına görə, Xocavəndin azad olunmasına görə, Şuşanın azad olunmasına görə və vətən uğrunda medalları ilə təltif olunub. Ayşə Rzayeva, Elçin Rəhimoğlu, Gəncə. Vətən müharibəsində igidlik göstərərək ən uca zirviyə ucalan şəhidlərimiz haqqında müxtəlif sujetlər təqdim edirik. İndi isə İlkin Məmmədovdan danışacaq. İlkin Cəmiloğlu Məmmədov 7 yanvar 1993-cü ildə Qax şəhərində anadan olub. Atasının işi ilə əlaqədar olaraq, kiçik yaşlarından ailəsi Gəncəyə köçərək burada yaşamağa başlayıblar. Uşaqlıqdan hərbiyə marağı olan İlkin hərbi xidməti başa vurduqdan sonra müddətdən artıq hərbi qulluqçu kimi əvvəlcə Gədəbəydə, daha sonra isə Göygöldə ən sayılı hərbi hissədə ordu sıralarında qulluq edib. Müharibə başlayan gündən etibarən döyüş meydanına yollanan 27 yaşlı şəhid snayper olub. 6 gün döyüş yolu keçən İlkin Məmmədov Kəlbəcər rayonu uğrunda gedən döyüşlərdə Murov istiqamətində şəhidlik zirvəsinə ucalıb. 26-cı gün gecə gəldi evə, çimdi, hamamlandızadı, hiç yatmadı gecə, qayıtdılar, getdilər, uşaqlarla gəlmişdilər, qayıtdılar, getdilər, dedik vəziyyət necədir, dedi, normalmı, nə yaxşı, ancaq nə, heç sörək yedi, ya güldü, ya danışdı, o getdi, gedəndən sonra ayın elə bil haradasa gedib 27-ci gün bunlar döyüşə giriblər, o da ağır döyüşlər gedibdi, ruh istiqamətində. Haradasa 5 gün və 31-inə kimi bu döyüşlərin içində olubdur. Bir dənə dedi ki, ana, dedik vəziyyət necədir, dedi, nəfəs ala bilmirdi zəncini, dedi, uji tozun torpağın içindən çıxmışıq, aşağı gedirik qalanlarımız. İlə deyəndə bildik nədir deyə vəziyyətdir.
Onun haqqında danışanlar şəhidin vurulduqdan sonra döyüş meydanından təkidlə çıxmaq istəmədiyini deyiblər. Hətta son nəfəsində kəlmə-i şəhadətini söylədiyini də bildiriblər. Axırıncı dəfə deyir, ilkinli şəhid olanda uşağın birisi deyir, istədik çıxartaq komandir, yoldaş. Dedi, əl dəyməyin mənə. Kəlmə-i şəhadətini qılıbdır. Eləcə. Ondan da getdi, hiç orada qaldı, üçü de orada qaldı, çıxarta bilmədik de heç birini de. Özümüz bir de nəsi qalıq deyəm, olan yanından çıxanam için şəhid olur. İlkin Məmmədov 2-ci Qarabağ müharibəsində yaralıların təxliyəsində də rol oynayıb. O ölümünü göz önünə alaraq bir çox hərbçimizin həyatını xilas edib. Deyir, İlkin o qədər qoçaq, o qədər ağlı uşaq idi, o qədər de, vətənpərvər uşaq idi, o qədər... Birimizi de orada koymurdu cəhvədə, did, qaladı, zorla sürüdü. Axırıncı dəfə elə bir 30 günü idi döyüşdən çıxanda de, bir yaralığını birini aldı, de, əlində avtomatla ata-ata çıxdı. Dala-dala belə gəlirdi arxaya tərəf, çıxartdı deyil onu. Gələcəyə dair böyük arzuları olan İlkin Məmmədov həm də nişanlı idi. Atası onun haqda xatirələrini ürək yağısı ilə bölüşərkən bunları dilə gətirib. İlkinin gələcək dair arzuları ev tikili yarımçıq qaldı. Nişanlısı yarımçıq qaldı, nişanlısı var idi. Ondan böyük arzu nə ola bilərdik? Elə nişanlısının da günü yanvarın 7-sidir. Nişanlısı da gəldi bizdə gözlədi İlkini ki gəlsin bir yeri. Keçən ilə yanvarın 7-sində Qaşəntdən ad günü keçirmişdi. İkisinin ad günü bir yerdəydi. Məhəldə manqal var. Axırıncı dəfə manqal ilkin tutuladı məhəllədə. Yəni ondan sonra manqal elə tullamış, elə orada da durur. İlkin Məmmədov ailədə 3 qardaşdan biri olub. Evin ilki də adı kimi İlkin idi. Şəhərdin ortancıl qardaşı da hazırda ordu sıralarında müddətdən artıq hərbi qulluqçudur. Orxan Cəfərzadə, İlkin Rəhimoğlu, Gəncə. Şəhid leytinant Cavad Məmmədov, Polad Həşimovun ölümündən sonra dayana bilməyən igidimiz döyüşlərə qatıldı. Xəstə anasını evdə qoyaraq, anası isə oğlunun şəhadətindən sonra cəmi 7 ay yaşadı. Şəhid leytinant Cavad Məmmədov, o sentyabr ayının 20-si gecə işdən evə gələndə zəng gəldi. Dedilər ki, sabah tezdən hərbi komisarlıqda ol. Cavad özü mühəndis idi. 2000-2002-ci illərdə xidmətdə baş leytinant olmuşdu. Ehtiyatda olan zabit kimi də hərbi xidmətə çağırıldı. Gedərkən oğluna son sözü, anan bacın sənə əmanət oldu. Bugün onun oğlu da, qızı da, yoldaşı da bütün Azərbaycan xalqına əmanətdir. Sentyabrın 28-si idi. Şəhid olmamışdan 2 saat qabaq idi, zəng elədi ki, döyüş başlayıbdı. Dedim, haradasız dedi, Kəlbəcərin səyrətində Yumrovdağdayıq. Dedi, hər an hər şey ola bilər. Uşaqlarıma yaxşı bax, özünüzə yaxşı baxın. Anama da demək, anama bildirmək. Çox ailə canlı idi, uşaqlarla bağlı idi. Dedim, ehtiyatlı ol, özünü fikirləşmirsən, bizi fikirləş. Dedi, mən getməsəm rəli, kim gedəcək əskərlərin üstündə mən dururam. Atamla mən qürur duyuram, çünki fəxr edirəm ki, o mən fəxr yerimdir. Fəxr yerimdir, çünki fəxr edirəm ki, elə bir igidin qızıyam. Yəni, o bizim üçün hər bir köməkliyi əlindən gələni edibdir. Qardaşım mənə həmişə təhsil olmağımızı, oxumağımız üzərində çalışıbdır. Hər bir işdə, yəni, nailiyyətlərimiz onun sayəsində olub, hər zaman bizlə olubdur. Yəni, ata kimi yox, dost kimi olmuşuq mən atamla. Yəni, həmişə bizə dayaq olubdur. Yəni, onunla keçirdiyim xatirələr hər zaman gözümün önündədir, heç vaxt yadımdan çıxmır. Yəni, onu belə canımdan belə çox istəyirdim mən atanı. Yəni, onunla fəxr edirəm, qürur duyuram. Cavad Məmmədov Murovdağ və Suqovuşan uğrunda gedən döyüşlərdə qanının son damlasına qədər döyüşdü. 28 sentyabrda isə əskərini xilas edərkən ən ali zirviyə ucaldı. Murovda gedən döyüşlə iştirak edib, saldatını qurtararkən
qəlpə yarasıyla dünyasını dəyişib şəhid olmuşdu. 28-də, 29 gün nəşin dəfn eləmişik. Həm qardaşım iki dənə övladı, savadlı, ailə canlı, ailə qayıdır bilən övlad olur. Biz onunla fəxr edirik. Cavad Məmmədov qəhrəmanımız Polad Həşimovun ölümündən təsirlənmişdi. Nə olur olsun, generalımızın qisasını alacağım deyərdi. Elə də olur. Vətəni hər şeydən üstün tutan iqidimiz anasının xəstə olmasına belə baxmadan yurdumuzun müdafiəsinə yollanır. Şəhid anası isə oğlunun ölümündən 7 ay sonra dünyasını dəyişib əbədiyyətə qovuşur. Biz qardaş yox, hətta bir dost olmuşuq. Çünki o mənlə demək olar ki, eyni yaşda olmuşuq. O çox aləcanlı və dövlətinə, millətinə çox vətənpərvər bir insan olur. Hətta aprel döyüşlərində o bizə gəldi, aprel döyüşlərində. Dedi, mən dözə bilmirəm. Dedim, nə olub, niyə? Dedi, yox, belə olmaz. Bizim gözəl vətənpərvər, gözəl igid bir insanlarımız rəhmətə gedib. Hətta Polad Həşimov rəhmətə gedən vaxtlar oldu. Dedi, mən gedəcəm. Dedi, mən anamız xəstədir. Bu adam dializ xəstəsidir. Bu tembol səndən ötəri bu insan darıxar. Ən çox demək olar ki, meyli Cavada qonmuşdu. Mənim anamın ən çox istədiyi, belə deyək ki, oğlu Cavad idi. Dedi, anama demək, amma mən gedəcəm. Gedib könüllü yazacam, gedəcəm hərbiyə. Yəni, belə olmaz. Biz getməsək kim gedəcək? Yəni, vətənimizi kim qorumalıdır? Elə də oldu, döyüşə könüllü yazıldı və getdi döyüşə, döyüşlərə getdi. Sonra şəhidli zirvəsini ucaldı. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Mən qardaşımla fəxr edirəm. Ruh yeri cənnət olsun. Biz gözəl, mehriban və bir-birimizə çox yaxın bir qardaş idik. Allah qurban ol. Bizi şəhidlik zirvəsində qardaşımız ayrı bizdən. Onu, anamın, qardaşımın getməsinə dözmədi, yemədi, içmədi. Onu bir zulümlə, bir 7 ay saxladıq. Yalvara-yalvara bizi düşündüyədi, yəni anım dözmədi. Allah tüm valideynlərə rəhmət eləsin. Bugün ilk dəfədir ki, Cavadın ailəsi qəhrəmanımızın ad gününü onsuz qeyd edirlər. O isə cənnətdəki şəhid yoldaşları ilə birlikdə. Cavad Məmmədov ölümündən sonra vətən uğrunda medalı ilə təltif olunub. Cənnətdəki ilk doğum günün mübarək olsun şəhidim. Nərgiz Əhməd qızı, Ramil İmranoğlu, Gəncə. Növbəti sujetimizin qəhrəmanı şəhid Gizir Üzeyir Rüstəmovdur. Çəkiliş qrupumuzla bir yerdə ailənin qonağı olan da şəhidimiz cənnətdəki ilk doğum gününü qeyd edirdi. Şəhid Gizir Üzeyir Rüstəmov 1997-ci ildə Şəmkir rayonunun Qılıncbəyli kəndində anadan olub. Uşaqlıqdan ürəyi yurdu üçün döyünən qəhrəmanımızın 29 sentyabrdan ailəsi ilə əlaqəsi kəsilibdi. Ayın 29-12-in yarısı zəng elədi ki, nə qarısınız, nə edirsiniz, dedim, heç nə, dedim, anam qurban, müharibə başlayıb deyirlər. Dedi ki, ayma, yox, səndə heç nə yoxdur, yaxşı olacaqdır. Ha, heç nə demədi. Bir dəfə də demədi ki, müharibəyə gedirik. Elə dedi, yaxşı olacaq, bir üç həftə gözləyim, üç həftədən sonra gələcəm. Bir də dedi, ay, mam, özümə qurban kimi şey demişəm. Mənə dedim, anam qurban, sağ salamat gəl, kəsərik, niyə kəsmirik? Elə bir kəlmə onu dedi, dedi ki, elə hamıya salam söylə məndən. Ölkəmiz 28-30 ildi erməni işğalı altındaydı. Azərbaycan xalqı bununla barışmamalı idi. O, vəhşi iştahlı ermənilərə layiqli cavabını verməli idi. Müharibə qurbansız olmur. Büyünün zəhməti sabahın rahatçılığıdır. Orada gənclərimiz, istəkli qardaşlarımız, oğullarımız fədakar mübarizə aparıb ermənə layiqli cavab vermişlər. Onların döyüş meydanlarında uğurları hər cür hörmət və ehtirama layiqdir. Şəhidimiz tarixə 4 günlük müharibə kimi düşən aprel döyüşlərində də iştirak edib və yaralanıb. Elə ondan sonra da hərbiçi olmağı qərar alır.
Tək amalı Qarabağ torpaqlarını azad görmək idi. Bu ona qismət olmasa da, biz Üzeyir kimi iqidlər sayəsində zəfər sevincini yaşadıq. Aprel döyüşlərində Füzuli istiqamətində hərbi xidmətdədir, orada da iştirak elədi və bir neçə yüksəkliklərin almasında böyük fədakarlıq göstərdi. Və ondan sonra geri döndü vətənə sevgisinə görə bir ildən sonra hərbi xidmətə qayıtdı və getdi işləməyə. Orada da Murov istiqamətində döyüşdü və arzusuna çatdı. Zəhmət, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ailədə üç qardaşıq. Ən kiçiyimiz Zeyir idi. Allah ona rəhmət eləsin, qəbri nurla dolsun. Ölmüşdü, o bizim qəlbimizdə daim yaşayacaq. Yaşadacaq da. Allah ona rəhmət eləsin, qəbri nurla dolsun. Bugün qəhrəmanımız cənnətdəki ilk doğum gününü qeyd edir. Hər il olduğu kimi yenə də hər kəs onun üçün toplaşıb. Amma bu dəfə fərqli əhval-ruhiyyə və fərqli məkanda. Yaxşı döyüşdüydü, Allah rəhmət eləsin. Çox ürəkli uşaq idi. Yaxın qardaşımız idi. Allah rəhmət eləsin. Qanı ilə tarix yazan iqidimiz Üzeyir Rüstəmov ölümündən sonra Kəlbəcərin azad olunmasına görə medalı ilə təltif olunub. Qəbrin nurla dolsun şəhidim, doğum günün mübarəkdir. Nərgiz Əhmədqızı, Ramil İmranoğlu, Şəmkir. Şəhid Muraz Cabbarovdan danışacağıq indi. Onun xonçaları da nişan üzüyü də hazır idi. Ailə qurmağa hazırlaşırdı, amma vətən sevgisi hər şeyin önünə keçdi. Yağı düşməndən qisasımızı alanlar sırasında olan Muraz Cabbarov şəhid olanda cəmi 20 yaşındaydı. Gəncliyin ən gözəl çağında ömrünü torpağa fəda etdi. Çünki o heç vaxt torpaqlarımızın düşmən tapdağı altında olması ilə barışmırdı. Bugün oğul itirən valideynlərin tək təsəllisi, yurdumuzun yağı düşməndən təmizlənməsi və Murazın çox sayda erməni əskərini öldürməsidir. Mən oğlumun döyüş yolundan bunu döyüş yoldaşlarından eşitdim. Yəni, hamısı birindən yox, bir neçəsindən eşitdim ki, mənim oğlum orada qəhrəmancasına döyüşüb, neçə yararlarımıza kömək eləyib. Xeyli sayda erməni öldürür. Mən hətta orada onun komandirlərinə sual verdim ki, mənim oğlum bir heç olmasa 3 dənə, 5 dənə erməni öldürüb, sonra şəhid olub, yoxsa yəni, mən bəlkə də bugünkü gün yaşaya bilməzdim. Ürəyim partlayardı ki, mənim oğlum ən azından 5 dənə erməni öldürməmiş şəhid olardı. Onlar da dedi ki, biz dəqiq say deyə bilmərik, amma xeyli sayda erməni öldürüb, sonra şəhid olub. Döyüş vaxtı biz onu saya bilmərik ki, nə qədər erməni öldürmüşük. Amma xeyli sayda erməni öldürdü. Mənim nəvəm çox qoça və cəsur uşaq oldu, ona görə vətən uğrunda gedibdi. Cəbrail döyüşündə qəhrəmancasına hələk olubdu. Mən nəvəmin elə qəhrəmancasına vuruşmasını və şərəf, böyük şərəf duyuram ki, mənim bu şəhidliyə gedirsə də şərəflə gedirdir. Bir də ki, ölən şəhidlərin hamısının, anasının, atasının, valideynin qabında baş verəm ki, vətən uğrunda şəhidliyə elibdir. Allah hamısını rəhmət eləsin. Şəhidimizin ana-babası gözdən əlildi. Muraz ailənin böyük övladı olduğuna görə hər zaman babasına baş çəkər, ona yardım edərdi. Bugün Kərim babanın başqa nəvələri də yanına gedir, ziyarət edir. Amma heç kim Murazın yerini vermir. Mənim yanımda böyüyür, ona görə ki, mən belə gözdən xəstəyəm. Məni saxlayan da o idi. Ürəyimizin bir tərəfi ağlıysa, bir yanında belə bir qürur hissi var. Balamız qeyrətlə qələbə çaldı kimi. Mən vaxtdan istifadə edib bütün şəhidlər atası, anasına başsağlığı verdim. Allah ona səbir versin. Bilirəm, dözülməz dərddir bu dərd. Ana gələndə məzarın üstə dik başını qürurla yer. Oğlun şəhidlər zirvəsindən qalxır. Namusu tapdalanmış ana bacılarımızın işgəncə almış cavanlarımızın, ahal qocalarımızın, ayaq altda əzilmiş körpə balalarımızın, fəryadı ərşə qalxmış analarımızın, qisasın düşməndən almışam ana, balan Murad.
Bizim igidlərimiz vətəni seçməklə bütün arzularından, xəyallarından keçdilər. Murazın sevdiyi yar da var idi. Anasına hər şeyi hazır et. Üzüyümü al, xonçaları hazırla. Qarabağı alaq, sonra nazlı yarıma qovuşacam deyərdi. Amma qismət olmadı. Onun evi bəy evi kimi bəzənmədi. Qapıya qırmızı yox, qara bəzək vuruldu. Qapılarında isə gəlin maşını yox, onun tabutunu daşıyan qara maşın dayandı. Murazım ilk gözüm ilk idi. İlk balam da. Mən onun nişanı üçün hazırlaşırdım. Gələcəkdi məzuniyyətə. Demişdi, gələcəm, gələ bilmədi. Məzuniyyətdən sonra da getdim yanında görüşəndə dedi, get üzüyüm, tax gələm. Sizdə, qızı sizdə gələcəm. O da yarım çıx qaldı, hər bir şey balam, evladım. Yeddi qurban demişdim ona. İki dənə dana demişdi, almışdıq. Ücret nişan toyunu deyildi, gələndə qismət olacaq hər şey. Xonçalar hazır, nişan üzüyü hazır. Heç az qismət olmaz. Mən Murazdan çox razıyam. Muraz vətənə layiqli evlad olur. El arasında, hamının arasında hörmət qazanır. Murazla fəxr eləyəm, bütün şəhidlərimizlə fəxr eləyəm, nə deyə bilərəm, hamısının yeri cənnət olsun. Qanı ilə tarix yazan igidimiz ölümündən sonra vətən uğrunda, cəsur döyüşçü, Kəlbəcər Füzuli Laçının azad olunmasına görə medallarına və Rəşadət Ordeninə layiq görülüb. Nərgiz Əhmədqızı, Ramil İmranoğlu, Daşkəsən. Buraxılışımızı ilə Daşkəsənin igidləri ilə davam edirik. Bu dəfə isə Qazi Ceyhun Əliyevdən danışacağıq. Gəlin onun döyüş yoluna birlikdə nəzər salaq. Əslən Daşkəsəndən olan Ceyhun Əliyev 11 ildir hərbiçidir. Zabit olan Qazimiz Murovdağ istiqamətində gedən döyüşlərdə cəsurluq və igidlik nümayiş etdirərək qəhrəmanlıq göstərib. Hazırda ürəyinin üstündə güllə olan, sol qolunu işlədə bilməyən igidimiz döyüş yolunu belə xatırlayır. Döyüş başlayarkən 27-si səhər saatlarında düşmənin bir neçə qrupu bizim yüksəklik bölmələrimizə sağdan soldan hücum etdi. Biz də öz gücümüzü göstərib onların o gücünün qarşısını aldıq. Düşməni layiqincə cavabını verdik. Ceyhun Əliyev bugün qürurludur. Tezliklə sağlamlığına qovuşub, əzəli torpaqlarımızı gəzməyə getmək istəyir. Bütün şəhid ailələrinin qarşısında isə baş əyir. Mən buradan ilk öncə vətən uğrunda canından keçmiş şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Onların ailəsinə Allahdan səbr diləyirəm və qazilərimizə də uzun ömür, can sağlığı arz edirəm. Bugünkü gün bizim bu bayrağın dalğalanmasında ən böyük səbəbkar onlardır. Bəli, onlar olmasaydı, biz bu qədər qürur hissi ilə Şuşada gedib festival verdik. Bu, həqiqətən sevindirici hal idi. O da bizim o ordunun sayəsində idi. Pozlu ateşkəsi, şəhidim var vətən. Susmadı güllə səsi, şəhidim var vətən. Şəhidlərimizin qarşısında baş əyirəm. Allah qazilərimizə şəfa versin. Amin. Ceyhun Əliyevin özündən başqa bir qardaşı da var. Tural Əliyev də hərbiçidir və vətənin keşiyində durur. Valideynləri isə haqlı olaraq övladları ilə qürur duyurlar. Mənim iki evladım var, ikisi də oğlandır. Hər ikisi hal-hazırda hərbiçidir. Biri zabitdir, biri də gizirdir. Onlar da hər ikisi müharibədə, böyük vətən müharibəsində, iki böyük vətən müharibəsində ikisi də iştirak edib. Mən onlarla böyük sevinç edirəm ki, onlar çox cəsarətli döyüşüblər, sağ olsunlar. Oğlum döyüşdə olanda çox həyəcanı idi. Nə bilim, yatmırdım gecələrdə, Allaha dua eləyirdim. Bütün hərbiçilərə dua eləyirdim. Ceyhun Əliyevin döyüşdə göstərdiyi igidliklər döyüşdə fərqlənməyə görə, Kəlbəcərin azad olunmasına görə medalları ilə qiymətləndirilib. Vətənin igid oğulları, siz sağ olduqca vətənimiz daim var olacaq. Nərgiz Əhmədqızı, Ramil İmranoğlu, Daşkəsən.
Bayrağı bayrağ edən üstündəki qandır. Əgər torpağın uğrunda ölən varsa vətəndir. Doğma Qarabağ torpağı uğrunda biz 30 il ərzində minlərlə şəhid vermişik. Amma bugün şəhidlər xiyabanında bizim şəhidlərimiz rahat uyuyurlar. Çünki onların qisası alındı. Çünki bizim əzəli torpaqlarımızda üç rəhli hilalımız dalğalanır. Bütün şəhidlərin ruhu qarşısında baş əyirik. Qazilərimizə isə Allahdan şəfa diləyirik. Bu həftəlik isə sizə təqdim edəcəklərimiz bunlardan ibarət idi. Gələn həftənin bazar günü saat 19:45-də Kəpəz televiziyasının efrində elə mənim təqdimatımda Vətən naminə verilişini izləməyi unutmayın. İzləyin ki, igidlərimizi daha yaxından tanıyasız. Salamat qalın.